Ukrayna Silahlı Qüvvələri Amerika Birləşmiş Ştatlarının verdiyi HIMARS reaktiv yaylım atəş sistemləri vasitəsilə Rus işğalçılarının təminat yollarını məhv edəcək. Ukrayna hərbiçiləri Belqoroddan Xarkova gedən təminat yollarına təhlükə yaratmağı davam etməyi planlaşdırır. Bunu Amerika Birləşmiş Ştatlarının Müharibələrin Öyrənilməsi İnstitutu yazıb. Həmçinin Ukrayna qüvvələri HIMARS vasitəsilə işğalçıların Vovçansk, Kupyansk və İzyumdan keçən təminat yollarını vuracaq. Qeyd olunur ki, Kupyansk işğalçıların Xarkov istiqamətində fəaliyyət göstərən vacib logistik mərkəzidir və cəbhə xəttindən təxminən 50 kilometrdə yerləşir. Vovçansk cəbhə xəttindən 15-20 kilometr aralıda yerləşir. Lakin rusların Xarkovun şimalında fəallığı Ukraynalılara bu mövqelərlə bağlı mövqelərdən atəş açmağa imkan vermir. İzyuma təminat yolları isə cəbhə xəttindən 15 kilometrdə yerləşir.